все вижу. Да-да. Aydınız. Bak ileride solda gördüğünüz avtomobiller de dostlar. Avtomobillerin özüne məxsus arı kəpərdən. Bəli, kəpərdən o tərəfdə kırmızı leykənlə dayanıb. O özel bir avtomobil. Eyanı olandan da bizi ki özüne 5 adetli. Birisi de bugün bizimlədir. Hoş gəlib Yanar avtomobilini. O da qeyd eləmək istəyirəm ki, bəlkə aranızda bilməyənlər olar. Heydar Aliyev Center sizə məlumat verir. Bir yedik bir istəyirəm. Bu günə, ben bu ayağımdan Thank you.
Thank you.